Azərbaycan ordusu bugündən geniş miqyaslı təlimlərə başlayır. 15 minlik şəxsi heyətin 300 tankın cəlb olunduğu təlimlər Ali Başkomandanın təsdiq etdiyi plana əsasən gerçəkləşir. Axaras xəbər verir ki, Azərbaycan ordusunun ehtiyatda olan general-leytinantı Yaşar Aydəmirov publika azı açıqlamasında bu dəfəki təlimlərin sıradan bir təlim olmadığını bildirib. Stat. Birincisi, Azərbaycan Qarabağ torpaqlarının xeyli hissəsini işğaldan azad edib. Bununla əlaqədar yeni tapşırıqlar meydana gəlib. Ordu tərəfindən dövlət sərhəddinin himayəsi həyata keçirilməlidir. İkincisi, yeni texnikalar alınıb. Onlar təlimlərdə tətbiq olunmalıdır. Əsasən, pilotsuz uçuş aparatlarının tətbiqi və ordu ilə onların qarşılıqlı əlaqələrinin tətbiq edilməsi vacibdir. Təlim keçirməyəndə bu problemlər açıq qalır. Bu problemlərin açıq qalmaması üçün bir neçə üsullarla təlimlər keçirilir. Yeni üsullar araşdırılır. Bütün bunlar yeni əmələ gələn tapşırıqlardır. Yeni anlayışların tətbiqi üçün həyata keçirilən təlimlərdir. Ehtiyatda olan general Qarabağda antiterror əməliyyatları keçirilə bilərmi sualı ilə bağlı fikirlərini də bölüşüb. Stat. Sözsüz ki, Qarabağda hər an antiterror əməliyyatları ola bilər. Çünki Qarabağ ərazilərində ermənilərin bəzi bölmələri hələ də qalır. Ərazinin tam nəzarətə götürülməsi və Zəngəzur dəhlizinin Azərbaycan tərəfindən nəzarətə götürülüb kommunikasiyalarının açılmasını təmin etmək üçün orada da əməliyyat keçirilə bilər. Əgər onlar kapitulyasiya aktının tələblərini yerinə yetirməsələr, Qarabağ ərazisində də antiterror əməliyyatlarının keçirilməsi mümkündür. Sitatın sonu. Qeyd edək ki, mayın 20-sinə dək davam edəcək təlimlərdə qoşunlar eyni zamanda qanunsuz silahlı qruplaşmaların təxribatlarının qarşısının alınması və eks fəaliyyətlə terrorçuların zərərsizləşdirilməsi üçün tapşırıqları da icra edəcək.